Salamlar, vaxtınız xeyir olsun. Mən Adıgözəl Lakşen, insan psixologiyası metodisti. Niyə bəzi insanlar eyni ruhən, eyni ürəkdən, eyni cinsi, bədəni, ruhu, bütün yəni qarışıq olan hisslər olan insanlar niyə bir-birlərini tapa bilmir? Yaxud niyə eyni xarakterdə olan insanlar bir-birindən kənar düşürlər? Hər zaman həyat fəlsəfəsində bumerangdan əlavə tərs mütənasiblik deyilən bir şeylər var. Və bəzi insanların tələskənliyi. Adətən ailə qurmaq yolunda addımlayan insanlar gələcək həyat tərzində yaşam anında ilk qarşısına çıxan insanın bir yaxud ikinci bəzi çətinliklərdən doğan səbəblərdən tez-bazar ailə qururlar və bəlkə də onun qisməti deyildir adətən belə və insanın cəhdi də deyildir. Hər iki qarışıq metaforizmdir. İrəli mərhələlərdə qarşısına çıxacaq insandan kənar düşürlər. Vəssalam, qurtardı, getdi. Və nəticə itibarından da bir-birlərinin yolları kəsişmirsə, həmən bəlkə də qarşılaşacağı insanla o da onun səhvindən digər şəxsi gedir başqasına ailə qurur. Bəlkə də bu onu gözləyəcəkdir. Yəni, məsəl üçün, biri var, sən gözləyirsən, o gözləmir. Bir də var, o gözləyirsən, sən gözləyirsən, gözləmirsən. Və nəticə etibarı ilə də yollar kəsişmir və həyatdan giliyə-güzar yaranır. Çalışın, ailə qurmamışdan qabaq bəlkə də bir 100 min dəfə fikirləşin. Çünki həyat tərzi elə bir şeydir ki, bir ömür insanla bəzən sözdə danışırsan, bəlkə həyatda da yolda gedə bilməyəcəksən. Olmayan da olmur. Seanslarımız əyani və onlayn şəkildə həyata keçirilir. Qoşulmaq istəyənlər şəxsi mesaj bölməsinə məlumat verə bilərlər.